Son günlər Respublika ərazisində satılan müxtəlif markalardan olan onun qiymətində qeydə alınan bahalaşma artıq çörək və digər un məmulatlarının qiymətində də özünü göstərməyə başlayıb. Belə ki, 2018-ci ilin sonundan başlayaraq 3-4 qəpik artan un qiymətləri 2019-cu ilin əvvəlindən etibarən 10%-ədək bahalaşıb. İstehsalçı şirkətlər bildirir ki, 50 kiloqramlıq mehriban unu 27 manatdan 28 manat 50 qəpiyə dək, sarı sümbül unu 25 manat 50 qəpikdən 27 manat 50 qəpiyə, karamel unu isə 25 manatdan 27 manata dək bahalaşıb. Əməkdaşlarımızın iri mağaza və supermarketlərdə apardığı müşahidələr zamanı çörək və şirniyyatların qiymətinin də bahalaşdığı məlum olub. Əvvəllər çörək 40 qəpiyə satanlar indi 45 qəpiyə, 45 qəpiyə satanlar isə 50 qəpiyə təklif edir. Qiymət dəyişikliyi edilməyən bəzi zavodların çörəklərində isə çəkinin azaldığı əhəmiyyətli dərəcədə görünür. Bundan əlavə təxminən 10 gün əvvələ qədər 40 qəpiyə satılan qoğal 60 qəpiyə, 70 qəpiyə satılan xaçapuri 1 manata, 40 qəpiyə satılan simit 60 qəpiyə, 25 qəpiyə satılan sadə bulka 40 qəpiyə, 60 qəpiyə satılan açma 75 qəpiyə, 70 qəpiyə satılan mini pizza 90 qəpiyə təklif edilir. Həmçinin tortların da kiloqramında 1 manata dək bahalaşma qeydə alınıb.